Bugün bəzi mənzil sahibləri evin arxitekturasında ciddi yenidən qurma edir. Məsələn, artıq tikilib təhvil verilən evə ya əlavələr edir, ya da daxili divar və sütunları sökərək mənzili genişləndirməyə çalışır. Amma bəzən bu istiqamətdə uğursuz yeniliklər problemlərə yol açır. Mənzilin hansı divarını sökmək olar, hansını olmaz? Hansı sütun mənzil və bina üçün ana sütun rolunu oynayır? Bu və digər sualların cavabını bilməyən və işi qeyri-peşəkarlara gördürən mənzil sahibi sonda nəinki özünü və yaxınlarını, hətta bütün bina sakinlərinin həyatını təhlükə altına qoyur. Daşıyıcı divarlar, beton divarlar, hansı ki bu binanın dayanıqlığı üçün önəmli olan sütunlardır, bu elementlərə toxunmaq qəti qadağandır. Təmir işləri zamanı o binalardakı daşıyıcı elementlərə toxunulur. Binanın hansı hissəsində təmir işləri getməsinə baxmayaraq, binaya səsdən yaxınlaşmaq olmur, bütün bina titriyir. Hiss olunur ki, burada daşıyıcı elementləri zədələyirlər. Bəs mənzilin hansı divarını sökmək təhlükəli deyil? Üç müxtəlif burada divar var. Hər bu iki divar sökülə bilər. Sökülə bilməyən divarlar xarici divarlardır və iki qonşu mənzil arasındakı hörgü divara dəymək olmaz. Dayanıqlığında rolu olmasa da bu divarın səs keçirmə, temperatur keçirməsində çox böyük əhəmiyyətə malikdir. Son zamanlar belə bir hal da müşahidə olur. Binalar bir-birinə çox yaxın dikilir. Əgər cəhd etsək, bir binanın eyvanından digərinə çox rahatlıqla keçərik. Sən balkona çıxanda obisi adamın balkonuna, qonşunun balkonuna gedib çıxırsan. Təbii ki, çox yaxındır da, onlar nə bilim Allah, heç düz gəlmir. Birində biri yandı, obisilər hamısı yanacaq. Ekspertlərin qənaətinə görə binaların bir-birinə çox yaxın məsafədə inşa edilməsinə səbəb torpaq sahələrinin azlığıdır. Digər tərəfdən isə layihələndirmə işləri düzgün həyata keçirilmir. Ara məsafələri binaların hündürlüyündən asılı olaraq 60% qədər götürülür. Bu, yəni 60% deyək də, bu ümum ərazifan sənədlərində hazırlanarkən 5 hektardan 60 hektar olan ərazilərdə bu halda müəyyənləşdir. Yanğın maşından keçidi, digər məsələlərin həlli üçün, yəni ki, minimum ən aşağısı 6 metr məsafə nəzərdə tutulmalıdır. O cümlədən bina elə tikilməlidir ki, otaqların hər biri gün ərzində azı 2 saat günəş işıq alsın. Tikən adamlar o götürülən ərazidən daha səmərəli istifadə eləmək, çoxlu sayda mənzil tikmək hesabına çox qazanc əldə eləmək istədilər. Bəzi sakinlər isə mənzillərin eyvanını artırırlar. Belə vəziyyətə paytaxtdakı 5 mərtəbəli yaşayış binalarında daha çox rast gəlinir. Ekspertlər qanunsuz artırma eyvanların binanın xarici görünüşünə xələl gətirməsi ilə yanaşı, binanın dayanıqlığına da təsir göstərdiyini bildirirlər. Binadan da qırağa balkon çıxardanda, artırmalar çıxardanda, hər hansı bir titrəyiş olanda, hətta mən zəlzələ demirəm, bəzən ətrafında bərk traktor gedəndə o titrəyiş əmələ gəlirsə, onda o rezonansdan o bina da titrəyə bilər. Ekspert onu da əlavə edir ki, yaşayış binaların konstruksiyasına dəyişiklik edilməsi, eləcə də eyvanların artırılması yalnız müvafiq qurumlar tərəfindən aparıla bilər. Yəni, vətəndaşın fərdi qaydada eyvan artırması qanunsuzdur. Bizə isə qalır deyilənlərə riayət etmək. Bir də işi hər zaman peşəkarlara gördürək ki, sonra evimizə rahat və təhlükəsiz yaşadığımıza əmin olaq. Mürvət Salikoğlu, Xəyam Əzimli, Elgün Ümmətov, xüsusi olaraq həftə üçün.